Fətəliyev Sudif Fətəlioğlu 1945-ci il avqust ayının 25-də İrəvan şəhərində anadan olmuşam. Uşaqlıq illərim demək olar ki, şəhərdə az keçib. 5-6 yaşında biz artıq deportasiya olunduq. Tavarni vaqonlarda bizi Azərbaycana sürgün elədilər. Yevlax şəhərində bizi vaqonlardan düşürdüb, at arabaları ilə kətlərə yerləşdirdilər. Çox əzablı günləri idi, çətin günləri idi. Bir atam işləyirdi, nəfər çox idi. Fətəliyev, Fətəli Xaldan rayonunda olan orta məktəbdə gözətçi işləyirdi. Stalin öləndən sonra 1955-ci ildə biz yenidən öz ata-baba doğulduğumuz torpağa qayıtdıq, Qərbi Azərbaycana. O vaxt şəhərdə olan bizim, İrəvan şəhərdə olan evimiz əldən çıxmışdı. Məcburiyyət qarşısında keçmiş Uluxanlı, sonradan Masis rayonu adlanan rayonun Quluzan kəndinə qayıtdıq. Kino Rusiya tikildi bizim evin yerində şəhərdə. Mən həmin ünvanda yaşamışam. O Kino Rusiyanın əvvəlcə orada qolxoz bazarı var idi. Onun yanında da Gedər çayının sahilində, sağ sahilində bizim evlər idi. Artıq 2 mərtəbəli evimiz əlimizdən çıxmışdı. İrəvanda Azərbaycanlı məhəllələr çox idi. Təpəbaşı, sonra Nərimanov küçəsi vardı, dar küçə idi. Bir küçə var idi, ora kolxozçular da deyirdilər, pitlilər məhəlləsi də deyirdilər. Azərbaycanlıların kompakt yaşadığı yerlər idi. Axundov məktəbi var idi, orta məktəb, yeganə. Az ki, onun yanında da zontikli məkid var idi. O məkidi görmüşəm. Bir də Göy məkid deyilən məşhur məkid ki, onu sonradan restorasiya eləyib Fars məkidi adlandırıblar. İrəvan şəhərində olan evimizin yadımdadır ki, qarşısında bir hovuz var idi. Qəşək də suyu var idi. Orada uşaqlarla yığışardıq, qaşlı tutdu oynayardıq. Uşaqlıq aləmləri. Orada əsas mənim uşaqlıq illərim Azərbaycana köçəndən sonra Lənbəti Şilyan kəndində keçdi mənim uşaqlıq illərim. Çox ağır, acınacaqlı, hətta geyimimiz münasib deyildi məktəbə getməyə. Ancaq oxuduq. 10 yaşında artıq biz geri qayıtdıq Masis rayonunun Qulucan kəndinə. O kənd belə bir məşhur idi ki, orada ağa dədə deyilən ocaq var idi. O ocaq həm də qəbir sandığı idi. Qəbir sandıq bugünkü kimi yadımdadır. O ocağa hər yandan gəlib nəzir niyaz gətirərdilər. Sonra artıq kənddə Reyhanlı kənd yedirlik məktəbini bitirəndən sonra mən rayon mərkəzinə, Cəlil Məhmədquluzadə adına orta məktəbdə 8-9-10-cu sinifi orada oxudum. 1961-ci ildə orta məktəbi bitirdim. Bizim həmən məktəbdə o vaxt erməni Azərbaycanlı məktəbi bir yerdə idi. Ancaq məktəb direktoru Azərbaycanlı idi. Zərfə Babayeva çox gözəl müəllimə idi. Özü əslən İrəvan şəhərindən idi. Ermənilərdən də dərsə müdürü var idi. Oradakı sinif yoldaşlarım bu gün də yadımdadır. Rəhmətə gedənlər də olub. 1-2-3 nəfər qalıb deyə bilirlər. Orta məktəbdə oxuduğum illərdə çox hadisələr olub. Hətta bir gün ermənilərlə biz dalaşdıq, başım da yarıldı. Başım bağlı məktəbə gəlib gedirdim. O heç vaxt yadımdan çıxmır. Uşaqlıq illərindən ən çox yaddaşımda ömrü boyu silinməyəcək bir xatirə var. Mən hələ 1 yaşında idim, 1946-cı ildə. İrəvan şəhərində Gedər çay deyilən daşmışdı. Bütün məhəllə hələ yuxarılara qaçıb çıxmışdı. O cümlədən bizimkilər də yuxarılara çıxmışdı. Evimiz alçaqda
çay basmışdı. Bacım Səmaya Fətəliyeva, qardaşım İsrafil Fətəliyeva deyir ki, ay İsrafil, bəs su dev qalıb axı. O zaman qardaşım qayıt edir ki, su artıq mənim çənəmdədir, ağzıma dola doldu. Bax, o bacımın yaddaşı, onun Allahdan gələn nitqi ilə mən həyatda bugünə qədər yaşayıram. Əgər yenidən qismət olsa qayıtsam, o yaşadığım ərazidə bizə yaxın idi Lenin meydanı, ermənilərin Matina Dadan muzeyi, Sevan Qasrinsası, mərkəzi Poçt, mərkəzi Unvermaq, Kino Yerevan yanımızdaydı. O küçələri gəzmək, onları təzdən görmək mənim üçün xoş bir hal olardı. Sanki uşaqlığım geri qayıdardı. Mən bu yaşımda iki dəfə deportasiya olunmuşam. Birinci deportasiya 1948-50-ci illər arası köçürülmüşük. Azərbaycan Respublikasının o vaxt Xaldan rayonu var idi, Lənbəti Şilyan kəndinə. Orada 5 il qalandan sonra biz yenidən qayıtmışıq qərbi Azərbaycana. Uzun müddət yaşadıq. 1988-ci illərdə artıq onlar bürüzə verdilər ki, bu siz beləsiniz, eləsiniz. Artıq hər yerdə hiss olunurdu ki, bunlar bizə qarşı çox nifrət bəsləyirlər. Hətta bizimkilər ev tikdirəndə erməni ustalar deyirdi ki, neynəyirsən bu yekəldə evi tikdirirsən, onsuz da gedəcəksiniz, bu bizə qalacaq. Bu bizə çox çətin çatmırdı sanki, inanmırdıq ki, belə bir şey olar. Ancaq gözləmədiyimiz başımıza gəldi. 1988-ci ildən yenidən deportasiya başladı. Mənim isə bu yaşımda ikinci deportasiyam oldu. 1988-ci il, avqust ayının 6-sında adı mən Bakıya qeydiyyata düşdüm. Çətinliklər çox oldu. Ermənilər ələ sonradan peşman oldular ki, bizi biraz rahat bıraxdılar. Ancaq yolda maşınların qabağını kəsib, hətta maşınları talayırdılar da. Kimi ki, gecə ilə çıxırdı, kimi gündüz. Mən əvvəlcə üç qardaş bir böyük tır maşını tutduq, ev əşyalarımızı yüklədik, rus şofer idi. Bir qardaşım oğlunu onun yanında oturtduq, yuxarıda görünməz yerdə kabinkanın üstündə. Ona evi yola saldıq. Ondan sonra hələ Bakı-Yerevan qatarı işləyirdi, çətin də olsa. Mən yoldaşım Fətəliyeva Qətibə Mamet qızı, oğlum Fətəliyev Mehmansudif oğlu, Fətəliyev Elman Sudif oğlu və balaca oğlum Fətəliyev Üqad Sudif oğlu. Biz o qatarla Bakıya qayıtdıq. Bizim üçün doğma bir vətən var. Azərbaycanın hər yanı bizim üçün doğmadır. Ancaq qaçqınlıq ayrı bir şeydir. Doğulduğun torpağı, havasını, suyunu utduğun, suyunu içdiyin bir məkanı, bir kəndi, bir obanı, eli bıraxıb gəlmək Allah heç kimə qismət eləməsin. Bundan ağır, çətin bir şey yoxdur. Gəldik burada, məşğullaşdıq. Bu günə qədər də 35 ildir. Hər gecə yuxumda oranı görürəm. Bax, bu vətən həsrəti mənim ölənə qədər yadımdan çıxmayacaq. Ona çəşb bir də qayıdaydım. O məhəllədə vurduğum artizanın suyunda bir yuyunub sərinlənəydim. O həyətimə həsrətdən də olsa bir baxaydım, sonra çıxaydım. Atam həmişə danışardı ki, oğlum, bunlara bel bağlama olmaz. Üzdə gülüb, arxada bunlar ayrı məkirdən hərəkət edirlər. Bunlardan həmişə ehtiyatlı olun. Atam özü də neçə dəfə elə bir hadisələr başına gəlmişdi. Atam 1942-ci ildə vətən müharibəsindən getmiş, Batumi şəhərində xəstələnmiş və oradan geri qaytarılmışdı. O gəlib burada xəstəxanada, İrəvanda yatanda erməni həkimlərin
onun başına ne onlar getirdiğini danışırdı. Sanki istemediler ki o sağalsın. Ama Allah büyüktü. O sağaldı ve bize atalık elədi, bizi büyüktü. Bugünə getirip çatdırdı. Özümün şahit oldum. Sadece bir misal deyim. Safos direktor işləyirəm. Faraş kələm çıxıbdı. Məhsul da boldu. Rayondan maşınlar gəlib kətlərdən məhsulu aparırlar şəhərə. Şoförlər bizim kəndin adını eşləndə erməni şoför. Gəlmədilər ki, ora Azərbaycanlı kəndidir. Məhsulu zəhər deyərlər. Gör bunlarda olan xislətə bax. Bu millət kələmi yarıb onun içində dərman tökər. Bak bu qədər özlərindən bizə qarşı o qədər böyük nifrət var idi ki, bak bunu da mən orada gördüm. 1988-ci il hadisələrində rayon polis idarəsi, rayon dövlət təhlükəsiz xidməti olan binanın böyründə də bizim yeganə rayonun, Masis rayonunun meçidi var idi. Gecə ilə o meçidi yandırdılar. Səhər hay-küy düşəndən sonra onu təcili töküb, onu təmizləyib yenidən kraskaladılar. Bax, Allahın o dini ocağına da onlar belə təcavüz elədilər. Nətər ki, indi bizim o 7-8 rayonda olan dini abidələr bizim başdan gətdikləri oyunu orada da gətdilər. O hadisələr zamanı heç yadımdan çıxmaz. Biz kətdə qalırdıq, Kalinin qəsəbəsində. Həmən 1988-ci o hadisələr başlayanda artıq cəmaat yavaş-yavaş çıxmağa başlamışdı. Məcbur edirdilər, öz xoşumuza çıxmadıq. Yezdəm rayon mərkəzindəki yangın söndürmə mərkəzinin rəisi işləyirdi. Heydarov Heydər Kərimoğlu. Qonşuları ermənilər var idi. Bir yerdə dəfələrlə çörək yazmışlar. Evində o erməni çörək yemişdi. Yezdəmgil o evdən çıxanda, maşına yüklənəndə həmən o evində çörək kəsən erməni hətta Yezdəmi baltayla başından vurdu. Yezdəm çox ağır yaralandı. Bax, bu da ermənilərin iç yüzü. Ermənilərdən torpaq sahib olmaz. Onlar Hindistandan gəzə-gəzə gəlib rusların sayəsində bizdə dövlət qurublar bizim torpaqda. Onlar torpaq sevən olsalar, indi bizim kətlər, yerlər hamısı boşdur. Qoy geçsinlər, işləsinlər, dolansınlar. Onlarınki tələfələklə dolanmaqdır. Heç dadla pul qazanmaq, əmək deyilən şey onlara haramdır. Onlar əməkdən qaçırlar. Biz qayıtsaq, nətədir ki, indi keçmiş rayonlarımızı prezidentimizin sayəsində, xalqımızın sayəsində bu qədər yenidən qurma işləri gedir. Xaricdən gələnlər gözlərinə inanmırlar. Biz əgər yenidən, əgər yox, mən buna tam əminəm ki, o gün olacaq. İndi onu dəqiq deyə bilmərəm. O gün olacaq. Biz qayıtsaq o elimizi, obamızı, kətlərimizi yenə lalə-zərə döndərəcək. Biz torpağı sevən, vətəni sevən bir millətik. Kaş o günü mən də görəydim, amma yaş mən elə gəlir ki, ya qismət. O bizim dədə-baba torpağımızdır. Ermənilər 200 il gəlib burada yaşayıb, Qarabağ bizimdir deyirsə, biz min illər boyu yaşadığımız torpağa da niyə əl çəkək, niyə qayıtmayaq, niyə sahib olmayaq? Bax, buna görə biz bütün beynəlxalq təşkilatlarda öz sözümüzü deməliyik. Biz ona dava dalaşdan yox, beynəlxalq hüquqa əsasən öz anadan olduğumuz torpaqlara qayıtmalıyıq və qayıdacaq inşallah. Vətənə qayıdış. Bu bizim hər birimizin arzusudur. Bu bizim gecə gündüz yadımızdan çıxmayan bir arzudur. Kaş o günü görəydim. Vətənə qayıtmaq,
onun suyunu içib, onun torpağını ziyaret eləmək. Ən ümdəsi ata-anamın məzarını gedib ziyaret eləmək mənim üçün dünyada ən xoş bir gün olardı. Kaş o günlər Allah mənə qismət eləyəydi. Ancaq nə deyim, yaşım 80-i ağlayıb. Allahın işidir, qismət olsa, qayıtsam nə xoş. Əminəm, inanıram ki, mən də olmasam oğul uşaqlar, nəvələr, vaxt gələcək, vətən deyib o torpaqlara qayıdacaqlar. Onda mənim məzarda ruhum şad olur.